Güclü Azərbaycan dövləti, inkişaf etmiş iqtisadiyyat, müasir sosial-mədəni infrastrukturun formalaşdırılması. Bütün bu sadalananlar Prezident İlham Əliyevin həyata keçirdiyi siyasətin strateji hədəfləridir. Və bu hədəflərə nail olmaq üçün o istər beynəlxalq miqyasda, istərsə də ölkə daxilində məqsəd yönlü, ardıcıl, düşünülmüş siyasət həyata keçirdi və güclü dövlət konsepsiyasını reallaşdırdı. Prezident bütün çıxışlarında xalqa arxalandığını, onlardan güc aldığını bildirir. Bu isə öz növbəsində onu göstərir ki, həyata keçirilən siyasətin təməlində məhz vətəndaş amili dayanır. Ölkəmizin yaşadığı bu böhran vaxtlarında istər iqtisadi böhran olsun, istər bu pandemiya ilə bağlı ağır bir durum olsun və xüsusilə də vətən müharibəsi dövründə Cənab Prezident hər zaman xalqının yanında oldu, hər zaman xalqını düşündü, hər birimizin istəyini, arzusunu Cənab Prezident gerçəkləşdirdi. Onun rəhbərliyi, onun qətiyyəti, əzmi, bacarığı nəticəsində bu qələbə real oldu, bu qələbəni Azərbaycan xalqı qazandı və onu gördü. Cənab Prezidentin fəaliyyətinin əsas istiqamətlərindən biri sayılan regional siyasət məsələləri ilə bağlı, ümumiyyətlə, Azərbaycanın nəinki paytaxt və böyük şəhərlər eyni zamanda istənilən bölgəsinə çox böyük diqqəti var idi. Azərbaycanın belə bir bölgəsi yox idi ki, Cənab Prezident orada olmasın, özü də dəfələrlə. Və həmin səfərlər zamanı siz bilirsiniz ki, müəyyən mühüm əhəmiyyətli obyektlərin açılışı, infrastruktur layihələrinin gerçəkləşdirilməsi, yeni iş yerlərinin açılması, ümumiyyətlə bölgənin sosial-iqtisadi inkişafının sürətləndirilməsi ilə bağlı hər tərəfli və ardıcıl tədbirlər görülmüşdür və bugün də görülməkdədir. Regionların inkişafı ilə bağlı Cənab Prezidentin bir neçə imzaladığı dövlət proqramları mövcuddur və qeyd edilən proqramların icrası zamanı heç bir ara fasilə verilmədi. Vaxtında yerinə yetirildi, uğurla yerinə yetirildi və artıq sadəcə 4-cü proqram regionların sosial-iqtisadi inkişafı dövlət proqramı qəbul olunub 2023-cü ilə qədər qüvvədə olacaqdır və həmin proqrama uyğun olaraq da regionlarımızda bütün bu tədbirlər, yəni ki, orada nəzərdə tutulmuş tədbirlər həyata keçiriləcəkdir. Müasir dünyada güclü sənsə haqlısan məntiqi hökm sürür, deyən Prezident İlham Əliyev böyük uzaq görənlik nümayiş etdirərək ordu quruculuğu məsələlərini prioritet sahə kimi müəyyənləşdirdi. 2003-cü ildən 2018-ci ilədək Azərbaycanın müdafiə büdcəsi 15 dəfə artırıldı. Əgər 2003-cü ildə Azərbaycanın hərbi büdcəsi 135 milyon dollara bərabər idisə, 10 il sonra 3,7 milyard dollara yüksəldi. Ölkəmizdə qısa zaman ərzində 20-dən artıq hərbi zavod işə salındı, müasir hərbi sənaye kompleksi formalaşdırıldı. Dünyanın aparıcı silah istehsalçılarından yüksək texnologiyalı silahlar alındı. Bütün bunlar Azərbaycanın vətən müharibəsində qələbəsini şərtləndirdi. Bizim qarşımızda çox böyük işlər dayanır. Cənab Prezidentin rəhbərliyi ilə ilk növbədə azad olunmuş ərazilərin bərpasıdır. Azad olunmuş ərazilərin abadlıq, quruculuq işlərinin görülməsidir. Orada dövlət hakimiyyətinin fəaliyyət göstərməsi üçün tədbirlərin görülməsidir. Və ən əsası, bəli, insanlarımızın təhlükəsizliyinin qorunmasıdır. Əsas məsələlərdən biri budur və mən düşünürəm ki, bizim indi gələcəkdə işlərimiz çoxdur olsa, amma onun böyük bir hissəsi məhz Dağlı Qarabağla bağlı olacaq və Cənab Prezident yaxşı bir söz idi ki, biz oranı dünyanın ən gözəl üçəsinə çevirəcəyik və bizim heç birimizin buna heç bir belə deyək də, şübhəmiz yoxdur. Belə də olacaqdır. Çünki əgər biz Azərbaycanın ərazisinə baxaq, Azərbaycanın bölgələrinə baxsaq, Azərbaycanın paytaxtına baxsaq, görərik ki, vədlərə əməl olunub, verilmiş sözlər yerinə yetirilib və bu da istisna olmayacaq. Əslində, Azərbaycanın ən gözəl, ən səfalı güşələrindən olan Dağlı Qarabağ zonası və onun ətrafı rayonları bundan da gözəl olacaq və təbii ki, həm bizə mənəvi xoşbəxtliyi ilə yanaşı, eyni zamanda ölkəmizə fayda gətirəcək, ölkəmizə gəlirlər gətirəcək, turizm mərkəzinə çevriləcək və orada insanların axını təmin olunacaqdır.
Beləliklə, Prezident İlham Əliyev Azərbaycanın ərazi bütövlüyünü bərpa edən lider kimi adını əbədi olaraq tarixə yazdı. Azərbaycan xalqının qəhrəmanlıq sənnaməsini yaratdı və 44 günlük vətən müharibəsinin əsl qəhrəmanına çevrildi. Bu məqamda Rusiyanın tanınmış ictimai xadimi, Beynəlxalq Avrasiya Hərəkatının rəhbəri Aleksandr Duginin fikirlərinə istinad etmək yerinə düşər. Düşünürəm, hal-hazırda İlham Əliyev dünyada bir nömrəli siyasətçidir. Son illər ərzində heç bir siyasi liderə İlham Əliyev qədər öz xalqının və dövlətinin milli maraqlarının müdafiəsi işinin öhdəsindən belə parlaq səviyyədə gəlmək nəsib olmamışdı. Əlavə şərhə ehtiyacı yoxdur. Bütün Azərbaycan xalqını təbrik edirəm. Qarabağ bizimdir, Qarabağ Azərbaycandır.